Daxili İşlər Nazirliyi pikap tipli avtomobillərin dövlət yol polisi postlarında saxlanılması ilə əlaqədar yayılan məlumatlara münasibət bildirib. Bununla bağlı Nazirliyin mətbuat xidməti məlumat yayıb. Bildirilir ki, Azərbaycan Respublikası Nazirlər Kabinetinin 2006-cı il 4 aprel tarixli 96 nömrəli qərarı ilə təsdiq edilmiş hərbi nəqliyyat vasitələrinin uçot qaydalarına əsasən silahlı birləşmələrə və xüsusi birləşmələrə vaxtında, keyfiyyətli və tam həcmdə təqdim edilməsi məqsədi ilə hərbi nəqliyyat vasitələrinin texniki vəziyyətinin plan üzrə Daxili İşlər Nazirliyinin dövlət yol polisi və nəqliyyat vasitələrinin dövlət qeydiyyatını aparan digər təşkilatlar ilə birlikdə yoxlanması nəzərdə tutulur. Pikap tipli və texniki imkanları onlara uyğun olan digər xüsusi təyinatlı nəqliyyat vasitələri Nazirlər Kabinetinin 2006-cı il 16 fevral tarixli 51 nömrəli qərarı ilə təsdiq edilmiş siyahıdakı yüksək keçidli avtomobillərin koordinasiya kateqoriyasına aid olduqlarına görə həmin nəqliyyat vasitələrində yolsuzluq şəraitində istismar sisteminin texniki müayinəsi, nəqliyyat vasitələrinin uçot qeydiyyat göstəricilərinin dəqiqləşdirilməsi və istifadə olunduqları ərazinin müəyyən edilməsi məqsədi ilə stasionar postlarda saxlanılır və bu haqda sahiblərinə məlumat verilir. Xatırladaq ki, dünən sosial şəbəkələrdə pikabların stasionar polis postlarında saxlanılaraq cərimə meydançalarına aparılması ilə bağlı məlumatlar yayılıb.